Kentlerimiz, vatanımız uğurlu! Zaman ötür, fəsillər dəyişir. İllər əsrlərə, əsrlər minilliklərə çevrilir. Tarixə dönür. Zamanın gedişində bir çox tarixi hadisələr baş verir. Bəzi tarixi hadisələr müəyyən dövrdən sonra yaddan çıxır, unudulur. Lakin elə tarixi hadisələr var ki, heç vaxt unudulmur. Nəsillər bir-birini əvəz etdikcə, bu tarixi gün daha çox xatırlanır. İnsanların yolunu işıqlı bir zirvəyə doğru aparır. Bu zirvə ən ali, müqəddəs və şərəfli olan şəhidlik zirvəsidir. Çünki şəhidlər uca yaradanın, vətənin, millətin yolunda şüurlu sürətdə canlarını fəda edən insanlardır. Bu cür insanlar yüksək əxlaqi keyfiyyətə malik olmaqla, qəlbərində Allaha, vətənə, millətə sevgisi olduğu üçün sonda Allahın rızasını qazanaraq şəhadət mərtəbəsinə ucalırlar. Allahın insanlara göndərdiyi müqəddəs Quran-ı Kərimdə buyurur: Şəhidlərə ölü deməyin, onlar diridirlər və Allahın nemətləri ilə faydalanırlar. Ancaq siz bunu bilmirsiniz. Şəhidlik ölümlərin ən şərəflisidir. Şəhidlik uca bir zirvədir. Bu zirvəyə ucalanlardan biri də şəhid Gizir Nəsirov İlyas Arzumanov. Nəsirov İlyas Arzumanoğlu 4 iyul 1985-ci ildə Beyləqan rayonunun Milabad kəndində dünyaya göz açmışdır. 1991-ci ildə vilayət Cəfərov adına Milabad kənd orta məktəbini bitirmiş, 2002-ci ildə məktəbi əla qiymətlərlə bitirərək həqiqi hərbi xidmətə yollanmışdır. Hərbi xidməti zamanı hərb elmini dərindən yiyələnmişdir. Komandirlərinin yaddaşında nizam intizamlı, cəsur bir hərbi qulluqçu kimi qalmışdır. Hələ əskərlik dövrlərində ikən İlyas əskər yoldaşlarından fərqlənirdi. Vətənə olan sevgisi daim onu irəli atılmağa vadar edirdi. Bu minvalla İlyas Nəsirov 2007-ci ildə hərbiçi olmaq arzusu ilə Müdafiə Nazirliyinə müraciət etdi və kəşfiyyatçı ixtisası ilə kursu müvəffəqiyyətlə bitirərək Beyləqan rayonunda yerləşən N saylı hərbi hissəsində kəşfiyyatçı vəzifəsində xidmətə başlayır. 2008-ci ildə İlyas Nəsirov Silahlı Qüvvələrin 90 illik yubileyi medalı ilə təltif olunur. Beləliklə, o ilk medalını alır. Bir müddət xidmət etdikdən sonra kiçik çavuş hərbi rütbəsi verilir. İlyas çox təcrübəli, peşəkar bir kəşfiyyatçı idi. Xidmət etdiyi müddət ərzində bir çox düşmən arxasından həyata keçirilən məxfi əməliyyatlarda iştirak edir. Göstərdiyi mərdliyə və igidliyə görə komandanlıq tərəfindən 22 iyun 2012-ci ildə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunur. Bundan bir il sonra Nəsirov İlyas Arzumanoğlu 2013-cü ildə Silahlı Qüvvələrin 95 illik yubiley medalına layiq görülür. April 1-2 keçən gecə düşmən bölmələri hücuma cəhd göstərir. Bütün bölmələr həyəcan siqnalı ilə qaldırılaraq döyüş mövqeylərinə göndərilir və əks hücum əməliyyatına başlanılması haqqında qərar verilir.
Nəsirov Velyasın da olduğu grup Lələtəpə istiqamətində düşmənə ağır zərbələr endirərək düşməni geri otuzdurmağa məcbur edib. Uğurlu döyüş əməliyyatı nəticəsində Lələtəpə yüksəkliyi işğaldan azad edildi. Artıq bu yüksəklikdə Azərbaycan bayrağı fəxrlə dalğalanır. Nəsirov İlyas Arzumanoğlu aprel döyüşlərində göstərdiyi şücaətə görə komandanlıq tərəfindən qüsursuz xidmətə görə 3-cü dərəcəli medal Azərbaycan Respublikası Prezidenti 19 aprel 2016-cı il tarixli sərəncamı ilə İgidliyə görə medalı ilə təltif olunmuş şəxsən Cənab Prezident İlham Əliyev tərəfindən Nəsirov İlyas Arzumanoğluna təqdim edilmişdir. Həmçinin 2016-cı ildə Nəsirov İlyas Arzumanoğluna gizir hərbi rütbəsi verilmişdir. 2018-ci ildə döyüş əməliyyatlarında düşmənə xeyli zərbələr endirdiyinə görə, qüsursuz xidmətə görə 3-cü dərəcəli medala layiq görülmüşdür. Bütün azərbaycanlılar kimi Nəsirov İlyas da torpaqlarımızın azad olunacağı günü səbirsizliklə gözləyirdi. Hər an Ali Baş Komandanın əmir verməsini arzulayırdı. Cəbhənin ən gərgin Tərtər Ağdam və Füzuli Cəbrail istiqamətlərində yerləşən ön xətt hərbi hissələri, raket və artilleriya bölmələri, cəbhənin aviasiyası, zirehli texnika və digər qoşun növlərinin qarşılıqlı fəaliyyəti ilə Ermənistan Silahlı Qüvvələrinin atəş nöqtələri susturulur və döyüş fəaliyyətinin qarşısı alınır. Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatına başlaması barədə qərar verilir. Şəxsi heyət və tank bölmələrimiz, raket artilleriya qoşunlarının bölmələri, cəbhə aviasiyası və pilotsuz uçuş aparatlarının dəstəyi ilə Ermənistan Silahlı Qüvvələrinin ön xəttdə və müdafiənin dərinliyində yerləşən xeyli sayda canlı qüvvəsi, hərbi obyektləri və döyüş texnikasını aşkar edərək məhv edir. Sentyabr 2020-ci il tarixində Azərbaycan Respublikası Silahlı Qüvvələri Dəmir Yumruq əməliyyatına başladı. On minlərlə gənc vətən müharibəsinə könüllü səfərbər oldu. İlyas Nəsirov da peşəkar bir kəşfiyyatçı kimi Füzulinin, Cəbrayılın, Xocavəndin azad olunması uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıqlar göstərmişdir. Oktyabr 2020-ci il tarixində Qubadlı rayonunun uğrunda gedən döyüşlərdə Nəsirov İlyas Arzumanoğlu son damla qanına qədər döyüşərək qəhrəmancasına şəhid olmuşdur. Vətən müharibəsi İlyasın bütün arzularına son qoydu. Üç övladı bizlərə yadigar qaldı. Əvvəl tək bir çolaq bizə nə sarır mənə, mən də sarırım canım.
Fahrettin Atam da Latif-i Fatih'idir. Atamın 12 medal bir ordeni vardır. Matamlı Fahrettin Karabağası. 10 noyabr 2020-ci il tarixində Azərbaycan ordusu İlyas kimi şəhid qardaşlarımızın qanı, canı hesabına qələbə qazanmışdır. Azərbaycan xalqı və İlyasın döyüş yoldaşları İlyas kimi qəhrəmanları heç vaxt unutmayacaq. Daim minnətdarlıq hissi ilə yad edəcəkdir. Allah zərəmət etsin. Yaxşı ki bu dünyaya sənin kimi gözəl bir insan, gözəl bir döyüşçü, gözəl bir necə deyim, ailə başçısı gəlir. Zəhmətə çəkir. Dayım, sən tanıdığıma çox sevdim. Çox şey səndən ötürü. Yaxşı sənin kimi bir insan gördüm, tanıdım, bildim. Bir ömür boyu yadımıza çıxmayasın. Bir ömür rəyimizdəsin, qəlbimizdəsin, ağlımızdəsin. Zəhmətə ki, hiç doğum günü mübarək olsun. Əziz və hörmətli dayımız, İlyas dayımız, sənə təki çox üç doğum günü mübarək olsun. Allah sənə rəhmət eləsin. Yaxşı sənə tanımışım. Allah İlyas qardaşımızə rəhmət eləsin. Fəxr edirik ki, yani elə bir insanla bir yerdə xidmət eləmişik. Allah onun dünyasını olsun. Allah rəhmət eləsin, İlyas dayım. Necə ki, şəhid olmamışdan qabaq Azərbaycan sənlə fəxr edirdi. Bir də sonra da yəni biz sənlə Azərbaycan hamı sənlə fəxr edirdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, yaxşı qardaşım. Mən fəxr edirəm ki, mən sənlə bir yerdə görüşdə görüşmüşəm və bundan qürur duyuram. Allah sənə rəhmət eləsin. Bu video bizi şəhidimiz, canımız, ciyərimiz, hamısının dayısı, bizi məsul edəcəsiz. Əsirov İlyas Arzumanoğlu ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Azərbaycan bayrağı ordeni, vətən uğrunda medalı, Cəbrayılın, Füzulinin, Qubadlının azad olunmasına görə medalı ilə təltif edildi.